Tərtər rayonunun Bəyimsarov kəndinə mavi yanacaq verilib. 691 abonenti olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 673 metr müxtəlif diametrli polietilen və ümumi uzunluğu 20296 metr olan metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Evlərə sayğac və fərdi tənzimləyicilər quraşdırılıb. Sonda kəndə təbii qazın verilməsini bildirən rəmzi məşəl alovlandırılıb, evlərə baxış keçirilib. Odun peçinə yolla gedirdik. Bağ meyvə ağaclarımızı kəsib yandırmışdıq. Novruz bayramı ərəfəsi günü bizi sevindirdilər. Çox sağ olun, minnətdarıq.